Respublika Klinik Xəstəxanasına hücum edildi. Baş verən münaqişə zamanı Çingiz Qədirli bıçaqlanır və o Respublika Kliniki xəstəxanasına yerləşdirilir. Xəstəxanada olan zaman dünyasını dəyişir. Onun dünyasını dəyişməsini eşidən qohumları isə xəstəxanaya hücum çəkiblər, xəstəxananın qapı və pəncərələrini qırıblar. Respublika Klinik Xəstəxanasından müsahibə verməsələr də, amma faktı təsdiqlədilər. Bildirdilər ki, mərhumun qohumları xəstəxanaya gələrək xəstəxananın inventarlarını qırıb, hadisəyə müdaxilə etməyə çalışan mühafizəçilər isə döyülüb. Xəstəxana rəhbərliyi hadisə ilə əlaqədar olaraq Yasamal rayonu 29-cu polis bölməsinə şikayət edib. Xatırladaq ki, hadisə paytaxtın Binəqədi rayonu ərazisində yerləşən Köhnə Bakı kafesində qeydə alınıb. Kafedə ofisiant işləyən Mirzağa Məmmədov aralarında yaranan mübahisə zəminində müştəri 1999-cu il təvəllüdlü Çingiz Ramizoğlu Qədirlini bıçaqlayaraq qətlə yetirib. Mirzağa Məmmədov şübhəli şəxs qismində saxlanılıb. Faktla bağlı Binəqədi rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb istintaq gedir. Hürü Əliyeva, Feyruz Rasimoğlu, Space.